Zabitə, hansı sözlərdir ki, onlar həm zərf, həm isim olur? Səhər, axşam, gecə, gündüz, gün adımdır. Bunları biz necə fərqləndiririk? İsim olan vaxtı nə sualına cavab verir, zərf olan vaxtı isə nə vaxt sualına cavab verir. Məsələn? Səhər açıldı, nə açıldı, səhər gəldi, nə vaxt gəldi, bu zərf. Düzdür. Yusif, deyə bilərsən, zərflə sifəti, zərflə sayı necə fərqləndiririk? Özündən sonra isim gələrsə sifətdir, fe'l gələrsə zərfdir. Məsələn, gözəl danışdı, burada gözəl zərfdir. Məsələn, gözəl adam burada sifətdir. Düzdür. Hansı sözlərdir ki, Zabitə, o sözlər həm zərf, həm qoşma ola bilir? Bəri, qabaq, sonra. Bəli, aha, düzdür. Necə fərqləndirək ki, zərfdir yoxsa qoşma? Qoşmadan əvvəl dan tələb edir. Məsələn, məndən əvvəl gəldi, o zaman qoşma olur. Bəli, amma necə desək zərf olar? Mən əvvəl gəldim. Düzdür. Əvvəl zərfin hansı növüdür, Yusif? Zaman. Bəli, zaman zərfidir.